Biz keçmişdən gəlirdik. Orda məkan var idi. Biraz həzin və lirik, biraz da iqtisadi. Ləngidi orda zaman. Üz vermirdi asiman. Nə günlərdi, ay aman. Dünya səni gidi. Möhtəşəmdir sevgimiz, ənənə, adətimiz, bir də ki, qida təmiz, hava, su qeyri-adi. Günlərin birindəsə, qəfil baş verdi nəsə, o qəribə hadisə, dəyişdi bizi ciddi. Əlimizdə ox nizə, ov edərkən göz gözə, gələcək gəldi bizə. Gəl bunu anla indi. Çox dəyişdi o gündən, özümüz də bilmədən, İndimizi görmədən gələcək uçdu getdi. Zamanı qovdu insan, qazana bilsin adsan, oldu xak ilə yeksan, vaxtın məğrur ədədi. Qova-qova mərdəri, pozduq neçə əzbəri, artıq o vaxtdan bəri, bəşər yerə asidir.